ve stringit gönder gelsin, asla asla sen şerefe bir şehir diyeceğim. Çünkü cavanlara aittir bu şehir. Yazır ki, Kızılgül'ün vefası yok. Dikkatle dinle ona. Kimse boksa gidir, kimse güleşe gidir, muskul biraz çıkır deyir dünya mən. Ama fikirleşir ki bir tane arıq oğlan böğürden çıkar, adamı məhv eləyər. Bunu hayatta göre göre gelmişik. Şair yazır ki, Kızılgül'ün vefası yok, sana da bel bağlama. Seyit bəhrəsini dərmiyincə, para da bel bağlama. Ürcahına nəhəng çıxar parça parça eləyər, deryalara salladığın tora da bel bağlama. Sallamsan ora ki sazan tutmağa, gelir bir dənə dişli toru parçalayır. Ürcahına nəhəng çıxar parça parça eləyər, deryalara salladığın tora da bel bağlama. Bu dünya bir əcdahadır, rüstəmzallar yeyibdi. Neçə neçə adlı sanlı pəhləvanlar yeyibdi. Dağ oynadan zorun olsa, yani gücün, dağ oynadan zorun olsa, zora da bel bağlama. Dədəsini yar eləmə, nə badə. Dədəsini yar eləmə, günün qara olacaq. Tənəli söz eşitməkdən parça para olacaq. Demə illər ötüşəcək dərdə çarə olacaq. Necabətdən kasıbdırsa, yara da bel bağlama. Ömür gedir bu minvandan, yaş üstüne yaş gəlir. Biz de bir şey anlayırıq, hərdən başa iş gəlir. Od yandırır, su aparır, ildırıma tuş gəlir. Dünya kadar varın olsa, vara da bel bağlama. Səfər oğlu, ne zamandır dövr eləyir fələhlər. Bu dünya bir hilecerdi, başa açar kələhlər. Ha, ne bilirsen sürüyecek hansı yanan mələhlər. Demə ölsəm can qutarar, cora da bel bağlama. Demə ölsəm can qutarar, cora da bel bağlama. Qoy her bir insan özünə güvensin. Daveriyay i praveriyay deyib bizim ruslarımız. Ona görə də dostlar, İndi sizden bir kelime intervi götürsem, neler olar? İntervi. Kardeş, sen demin ak köynek giyinmiydin. Ak köynek giyinmişsen sen demin resmi giyindi ak köynek. Ona göre de sana yakınlaşası olur. Buyur. Allah canını sağ olsun. Sen de bilirsin. Akşamınız hayırlı olsun. Gel aksak. Ben de özür dilerim, ben sevmedim. Sözlere de çok sağ ol diyorum. Bizim kendimize gelmişiz. Allah sizlere var gelsin. Məhrəm müəllimə də gözlər aydın olsun. Allah mübarək eləsin. Məhrəm, mən həmişə deyirdim ki, sən fəxr eləyə bilərsən ki, sən bu cür evlat böyüdürmüsən. Doğrudan, doğrudan Allah qismət eləsin. Hamıya belə evlatlar, tərbiyəli bağları var. Məhrəm üçün bunlar böyük nimətdir. Allah mübarək eləsin. Nə var bir 30 il bundan qabaq? Sən Allah, dayan o olacaq. Yok olacak, ona demeydi. 30 yıl bundan kabak. Siglet, 30 yıl bundan kabak. Ramin, bu chatte ne bileyim konuşuyette sabır eledir mahnoxuydu, nar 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 gile. Dur gidey, böyle bugün Mehdi gile. Böyle o mahnı ile sizin dəstəni, ağayana mahnıdır, yaxşı mahnıdır, əsil toyxana mahnısıdır. Ve kardeşim sana sipariş verir, o oxumamsam. Yəqin ki, indi nəzərə alacaq, örgənim gülüm nədir? Nargile ilə başlayaq və dostlar, gəlin rəqs edəyək. Buyurun dostlar. Olan olub, keçən keçib bəlkə də. İndi daha körəlməyin yeri yox. Əvvəl gündən belə gəlib mənimki. Əvvəl gündən biri vardı, biri yox.
Evvel günden biri vardı, biri yok. Uzaqdaydım mən istəyən o çağlar. Ürəyimdən gəldi keçdi sazaqlar. Atalıydı, analıydı uşaqlar. Mənim isə biri vardı, biri yox. Mənim isə biri vardı, biri yox. Sevinirdim tələbiyəm deyəndə, utanırdım dost pencəyi giyəndə. Müəllimlə dil tapa bilməyəndə qiymətimin biri vardı, biri yox. Belə keçib həm baharım, həm qışım. Bir köynəkdə keçirmişəm mən qışı. Şalvar, pencək geyinirdi taytuşum. Mənim isə biri vardı, biri yox. Mənim isə biri vardı, biri yox. Kimsə bu şeiri yaşayır. Allah, o ehtiyacı bizlərdən uzaq eləsin. Uzaq qaçdı əmi dayı bibilər. Ağzıcı yalandan mənə evlən dedilər. Nişan üçün, nişan üçün iki şey istədilər. Mənim isə biri vardı, biri yox. Mənim isə biri vardı, biri yox. Mən orduya nələr görüb getmişdim. Ürək alıb, ürək qırıb getmişdim. İki qıza ürək verib getmişdim. Qaydanda biri vardı, biri yox. Biri vardı, biri yox. Yatdım, yuxularda atlar kişnədi. Divləri qazana saldım, bişmədi. Gözlədim, göylərdən alma düşmədi. Gözlədim, göylərdən alma düşmədi. Daha nağıllara inanmıram mən. Daha nağıllara inanmıram mən. Biri vardı, biri yox. Biri vardı, biri yox. Əgər doğrudursa cəhənnəm sözü, insanı aparır ora ehtiyac. Qartalı dağlardan düzə indirir, balığı dəryadan tora ehtiyac. Odur qoyan hər pis işin təməlin, hər pis işgəncənin, hər pis əməlin. Elə bən də salır dünya gözəlin, möhtac edir şilə, kora ehtiyac. Qəmçək, əgər varsa sahib ixtiyar, bəs nə üçün haqna haqqı etmir aşikar? İnsan elə yerdə qalır ki, naçar. Sağ ikən tələsir, kora ehtiyac. Sağ ikən tələsir, kora ehtiyac. Qoy Allah, o biri vardı, biri yox şehrindəki ehtiyacı bizim balalarımızdan uzaq eləsin. Qoy atalar da, analar da oğul toyunda sevinclərindən ağlasınlar. Toylar olsun dostlar uzaqlarda deyirəm mən. Əli Səfəroğlu yazır ki, dağa baxıb kök sötürmə. Nə olsun dağ hündür, əzəmətlidir. Dağa baxıb kök sötürmə. Dağın da dağ qərdi olur. Bir də görürsən ki, deyirlər, bura bir dənə neft yatağı düşdü və yaxud da burdan metro keçməzdir. Və yaxud da ki, sədərəyə yol çəkilməlidir. Dağı elə yarınlar ortasından çevirirsən. Ona görə Əli Səfəroğlu yazır, dağa baxıb kök sötürmə. Kamil, dağın da dağ dərdi olur. Bir zərrədən ləkələnir. Ağın da ağ dərdi olur. Sıra sıra sıralanır. Yaşayırıq, yavaş yavaş ömür yolu qaralanır.
bağ bozsan ki uralanır, tağın da tağ dər durub, yolu verirlər inə. Əli, qələmi al ələ. Ömür ötür, gilə gilə. Demə şair sağdı hələ. Demə şair sağdı hələ. Babili şərəfinə deyim. Sağın da sağ dərdi oldu. Şair yazır əvvəllər uşaq vaxtı. Dünyanı mən ağ bilirdim. Sonradan gördüm ki qarası varmış. Gənclikdə sözləri bütöv bilirdim. Gənclikdə sözləri bütöv bilirdim. Sən demə sözün də parası varmış. Bir ata görmüşəm fağırdan fağır. Üzündən obuya elə nur yağır. Oğul yaxın gəlmir, nə də qız baxır. Nə yaxşı qocanın qarısı varmış. Qardaş da öz işindədir. Bazı da öz işindədir. Oğul da qızdır. O qocaya qalan qarısıdır, yanında durub təzgin ölçən dərmanım verən. Ona görə şair yazır ki, nə yaxşı qocanın qarısı varmış. Sus, sus, şaira, dumanlıdır yolların. Tutmaz sənin dünya iyrə qumarın. Beşiklə məzarın, yoxluqla barın, bircə saniyəlik arası varmış. Nə yaxşı qocanın qarısı varmış. Nə yaxşı qocanın qarısı varmış. Allah mərd oğulları qorusun. Şair yazır ki, dayaz sular səslə axar. Şırırlıyım axırda xəndək. Dayaz sular səslə axar. Sən suyun lal yerindən qorx. Düzü əyri görən görsün, təşəkkür edirəm. Düzü əyri görən görsün. Dostlar, əyrini düz görəndən qorx. Eyni bilmə şeşlə yeki. Qopsa tufan, yıxar təki. Qaldırma hər ağır yükü. Qopar bəndi bərəndən qorx. Dili acı olandan yox. Acı da dil, ürək təmiz. Dili acı olandan yox. Durnadan tel salandan yox. Salamı gec alandan yox. Salamı gec alandan yox. Tez tez salam verəndən qorx. Tez tez salam verəndən qorx. Mən bu şeirləri Famil qardaşımın şərəfinə dedim və onu istəyən qardaşların hamısını bir dənə sazda Aslanın həyatına qonaq edirəm. Dostlar buyursunlar.